Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə əşrafil ənbiya vəl mürsəlin. Nəbiyyina Muhammedin və alə alihi və ashabihi əcma'in. Rabbi şrahli sadri və yassirli əmri və hlul uqdatan min lisani yefqahu qawli. Allahumma allimna ma yanfa'una və anfa'na bima 'allamtana və zidna ilma və ba'd. Əziz qardaşlar, namazla bağlı namazın şərtləri, rükunları və vacibləri kitabının şərhinə davam edirik. Biz keçən dərsimizdə dəstəmazın fərzlərini götürdük. Dedik ki, dəstəmazın 6 farzı var və bunları izah etdik. Sonra dedik ki, dəstəmazın vaciblərindən danışdıq. Dəstəmazda ümumi olaraq bir vacib var, o da dəstəmazdan öncə Bismillah deməkdir. Və dedik ki, ondan əvvəldə dedik ki, dəstəmazın əvvəlində əlləri yumaq asıl odur ki, sünnədir, lakin gecə yuxusundan qalxanda əlləri yumaq vacibdir. Ağzı burnu yaxalamazdan öncə yumaq vacibdir. Bundan sonra Şeyx Rahiməhullah gətirir ki, dəstəmazı pozan amillərdən danışır. Dəstəmazı pozan amillər və Şeyx müəyyən amillər sayır və 8 dənə amil sayır. Biz bunların hər birini birinci şeyxin dediklərini zikr edəcəyik, sonra isə hər birini şərh edəcəyik. Hansının dəlili səhihdirsə, deyəcək ki, bəli, bu dəstəmazı pozur. Hansının dəlili səhih deyilsə, deyəcək ki, bu amil dəstəmazı pozmur. O şeyx buyurur ki, dəstəmazı pozan amillər 8-dir. Birincisi, ön və arxadan çıxan hər bir şey. İkincisi, bədənin başqa yerlərindən çıxan hər hansı bir nəcasət. Çoxlu miqdarda çıxan nəcasət daha doğrusu. Üçüncüsü, ağlın getməsi. Dördüncüsü, qadına şəhvətlə toxunmaq. Beşincisi, insanın əlini ilə ön və ya arxa hissəsinə toxunması. Altıncısı, dəvə əti yemək. Yedincisi, ölü yumaq. Və 8-ci isə dindən mürtədd olmaq, auzubillah. Bu 8 dənə şeyx amili sayır. Bunlardan birincisi nə deyir? Deyir ki, ön və arxadan çıxan hər bir şey. Məsələn, insanın ön və arxadan çıxan hər bir şey, ön və arxadan çıxan hər bir şey dəstəmazı pozur. Bunlardan fərq etməz. İstər ayaq yoluna getdikdə, yəni sidiyin çıxması, yaxud nəcasətin insandan çıxması və yaxud insandan spermanın çıxması, istər insandan məzinin çıxması, fərqi yoxdur. Və yaxud ön və arxadan hətta qanın çıxması, insanın ön və arxadan qanın belə çıxması fərq eləmir. Bunların hamısı dəstəmazı pozan amillərdir. O məsələdə alimlər arasında ixtilaf yoxdur. Bu hamısı öz-özlüyündə hər biri dəstəmazı pozur. Onlar da hamısı bir kəlmə altında cəm olur, nədir? Ön və arxadan çıxan hər bir şey dəstəmazı pozur, qısaca olaraq. Təfsilat da verəndə deyirik ki, saydığımız məsələlərin hər biri ayrı-ayrılıqda dəstəmazı pozur. Onların bəzisi hətta qüslü pozur. Məsələn, insandan spermanın çıxması nəyə də pozur? Qüslü belə pozur. Dəstəmazı pozan amillərdən ikincisi Şeyx Rahiməhullahın gətirdiyi bədənin digər hissələrindən çıxan, çoxlu miqdarda çıxan nəcasətdir. Və burada əsas qəsd olunan nədir? Qanın çıxmasıdır. Bədəndən qanın çıxması. Bu məsələdə alimlər arasında ixtilaf var ki, insanın bədənin başqa yerindən çıxan qan dəstəmazı pozurmu, pozmurmu? Bəzi alimlər deyirlər ki, bu dəstəmazı pozmur. Bu dəstəmazı pozmur. Çünki niyə görə? Buna pozduğuna dəlil yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləmin səhabələri döyüşdə, hədislər var ki, necə ki, Sünən Əbu Davudda gəlir. Səhabələr deyir, bizdən birimiz döyüşdə namazda olardıq. Namazda yaramızdan qan axa-axa biz namazı qılardıq. Bu rəylərdən biridir. Rəylərdən ikincisi odur ki, dəstəmaz, yəni bir damcı qan belə çıxsa, nədir? Dəstəmaz pozulur. Dəstəmaz pozulur. Birinci rəy əsasən şafilərin görüşüdür. İkinci rəy isə əsasən hənəfilər bu görüşdədirlər ki, insandan bir damcı da olsa bədənindən qan çıxarsa, nədir? Dəstəmaz pozulur.
Və bu bağların da dəlil gətirdiyi bir hədis var. İnşallah az sonra hədisi zikr edəcək. Üçüncü rəydə odur ki, az miqdarda çıxan qan pozmur, çox miqdarda qan çıxarsa, bu dəstəmazı pozur. Və bu da sahabələrin, bəzi sahabələrin və tabiinlərin görüşüdür. Şeyx də ki, bu rəyi bu kitabda tərcih edir və bu da deyir ki, ixtilafdan çıxmaqdır. Yəni, həmçinin o sahabələrin yarasından axan qan bəllidir ki, çox miqdarda deyildi, az miqdarda idi. Amma çox miqdarda çıxan qan digər sahabələrə görə də dəstəmazı pozulur. Yəni, bu məsələdə ixtilaf var. O ki, qaldı az qanın çıxmağına gətirilən dəlil ki, Peyğəmbər s.ə.v zövcələrindən birini öpür, sonra onun bədənindən qan çıxmış olur, sonra dəstəmaz alır. Bu, şafilərlə hənəflər arasında ixtilaflı məsələdir ki, bu Peyğəmbər s.ə.v hədisi, dəstəmazı niyə görə aldı? Qan çıxdığına görəmi, yoxsa qadına toxunduğuna görəmi? Bunun qısa, müxtəsər bir cavabı var, həmin hədis zəifdir. Belə bir hədis yoxdur, səhih hədis yoxdur. Rasulullah s.ə.v nə qadınla toxunduğuna, nə də az qan çıxdığına görə dəstəmaz almayıb. Belə bir hədis yoxdur. Məsələ, hər iki məzhəbə də burada cavab var. Az sonrası ki, o qadına toxunmaq məsələsi gələcək. O məsələyə təkrar toxunacaq. Lakin çox miqdarda qanın çıxmasına Rasulullah s.ə.v bu barədə yenə bir hədis yoxdur. Lakin dediyimiz kimi bəzi sahabələrdən var, həmçinin bəzi tabinlərdən nəqillər var ki, onlar dəstəmazı görüblər. Hətta İbn Munzir, yəni ümmətin əksər alimlərinin görüşünü gətirir ki, bu əksər alimlərin görüşü çox miqdarda qanın çıxmasının dəstəmazı pozması məsələsi. Dəstəmazı pozan amillərdən üçüncüsü, qardaşlar, ağlın getməsidir. Yəni, ağlın getməsi dəstəmazı pozur. Fərqi yoxdur. Bu ağlın getməsi istəyir dəlilik səbəbindən olsun, istər sərxoşluq səbəbindən olsun, istər insanın bayılmaq səbəbindən olsun, istər insanın dərin yuxu səbəbi ilə olsun. Fərqi yoxdur. Bunların hər birində dəstəmaz pozulur. Lakin insanın mürgülənməsi səbəbi ilə, onun necə deyək, oturan halda mürgülənməsi ilə başı əyilir, onunla dəstəmaz pozulmur. Və bu barədə necə ki, Peyğəmbər s.ə.v sahabələrindən gəlir, Sahih Müslimdə hədisdə ki, Ənəs radiyallahu anh ki, Peyğəmbər s.ə.v sahabələri mürgüləyirdilər və dəstəmaz almadan namazı qılardır. Əbu Davudda gələn hədisdə ki, Rasulullah s.ə.v sahabələri işə namazını gözləyərdilər və başları əyilərdi, sonra dəstəmaz almadan namaz qılardı. Oturan yerdə mürgülüyür və bu halda nədir? Dəstəmaz alırdı. Bu hədisdən başa düşülən odur ki, insanın, yəni yuxunun özü, yatmağın öz-özlüyünə, mürgüləməyin özü, öz-özlüyündə dəstəmazı pozan amildir. Sadəcə dəstəmazın pozulmasına zəmin yaradan amildir. Çünki Rasulullah s.ə.v-in hədis var ki, insanın iki gözü arxasının açarıdır. Arxasının daha doğrusu qıfılıdır. Yəni, insanlar, məsələn, deyək ki, yel çıxmasını və s. necə bilir? İnsan ağlı oldu. Amma yuxulu olduğu halda bunu hiss edirmi? Xeyr. Peyğəmbər s.ə.v-in adında iki gözü qıfıl adlandırır. Yəni, bu hədisə görə də bu digər hədisləri cəm edəndə başa düşürük ki, insan, məsələn, mürgüləyəndə ətrafında danışılanları eşidir, yəni özündə də, ağıl özündədir, bədəndən də, məsələn, yel çıxarsa, artıq bilir dəstəmazı pozuldu. Bunu bilir. Lakin, yatan bir insan bunu bilmədiyinə görə şəriətimiz ona nəyə əmr edir? Şəriətimiz deyir ki, get, hər bir halda sən dəstəmaz al. Deməli, yatmaq, deməli, əgər insan artıq ətrafındakini hiss etməsə belə, o vəziyyətə yatarsa, nədir? Artıq dəstəmazı pozulur. Bəzən olur ki, insan oturduğu yerdə deyir ki, mən oturmuşam, lakin xoruluyur. Bu bəllidir ki, sonra deyir ki, mən eşidirdim. Ola bilsin, insan özünə görə eşidir, məsələn, deyək ki, 1-2 dəqiqə eşidir, sonra artıq dərin yuxuya gedir. Oturan yerdə dərin yuxuya gedir və o hissə sonradan ayılır. Elə bil ki, hələ eşidirdi. Yəni, o yatan hissəsini özündə olmur. Məsələn, ətrafında olan insanlar ona şahid dursalar ki, xeyr, sən artıq xorulacaq dərəcədə yatırdın, o adama vacib olan nədir? Dəstəmazın alınmasıdır. Çünki o, özündə olanı hiss etmir. Amma insan, yəni, başdan ayağa elə, məsələn, arada mövgü vurur, gözü yumulur, açılır, məsələn, bu şəkildə buna deyir ki, biz, sənin bu dəstəmazın pozulmayıb. Və bu, dediyimiz kimi,
bu saydığımız amillər, yəni ağlın getməsi səbəbilə, yəni ağlın getməsini nəyə görə dedik, dəstəmazı pozur? Çünki həmin vəziyyətdə insanın dəstəmazının pozulduğundan xəbəri olmur. Dəstəmazının pozulduğundan xəbəri olmadığına görə nədir? Biz də ona deyirik ki, sən dəstəmaz almalısan. Və şeyxin gətirdiyi 4-cü amil qadına şəhvətlə toxunma məsələsidir. Şeyx bu rəyi tərcih eləyir. Və bu məsələdə də təbii ki, alimlər arasında 3 dənə rəy var. Birinci rəy odur ki, şeyxin dediyi kimi, şəhvətlə qadına toxunarsa, dəstəmazı pozular. İkinci rəy odur ki, ümumiyyətlə əli dəyərsə, dəstəmazı pozular. Hansı ki, bu da şafilərin rəyidir. Üçüncü rəy odur ki, insanın dəstəmazı pozulmaz. Birinci rəyin dəlil gətirdikləri əsas rəydir. Əvləməstumun nisə, yaxud qadınlarınızla müləməsə etsəniz. Ləməsə feilinin ərəbcə 2 mənası var. Quran ayəsində ki, hansı altı ki, əvləməstumun nisə, ya qadınlarınıza müləməsə etsəniz. Müləməsənin 2 mənası var. Birinci nədir? Toxunmaqdır. Biri də yaxınlıq etməkdir, əlaqədə olmaqdır. Ayədən qəsd olunan əksər təfsirçilərin görüşünə görə yaxınlıq etməkdir. Lakin ona məsələn, şafirlər necə anlayırlar, nə deyirlər? Deyirlər ki, qadına toxunmaq da bu ayəyə daxildir. Lakin racih odur ki, bu ayəyə daxil deyil. Çünki buna heç bir dəlil yoxdur. Əksinə, Rasulullah s.a.v. sünnəsi bunun əksini göstərir. Peyğəmbər, necə ki, Ayşə anamızda Buxari Müslimdə keçir, deyir ki, Peyğəmbər s.a.v. zövcələrindən bəzilərini öpərdi və dəstəmaz almadan gedib insanlara namaz qaldırardı. Məsələ, artıq məsələyə hər tərəfli cavab var hədisdə. Bizdən deyir, birini öpərdi, yəni özünü qəsd edərək, sadəcələr o formada, yəni ədəbi formada bir ki, demir ki, məni öpərdi. Deyir ki, Peyğəmbər s.ə.v. zövcələrindən birini öpərdi və dəstəmaz almadan gedib namaz qıldırardı. Təbii ki, öpmək burada şəhvətlə ola bilən bir şeydir və Peyğəmbər s.ə.v. bununla belə dəstəmaz almadan namaz qıldırır. Və bu da gəlirdi ki, qadına toxunmaq istər şəhvətlə, istər şəhvətsiz, bu insanın dəstəmazını pozmur. Pozmur. Heç bir bu halda pozmur. Lakin və bu üç rəyin içərisində ən güclü olan rəy də budur. Və şeyxin gətirdiyi 5-ci məsələ, qardaşlar, o da insanın övrət yerinə, istər ön və ya arxasına toxunmasıdır. Və bu məsələdə də həmçinin alimlər arasında bir neçə rəy var. Alimlər insanın ön və arxasına, burada hansı toxunmaqdan söhbət gedir? Yəni ki, vasitəsiz olaraq toxunmaqdır. Amma məsələn, paltarın üzərindən övrət yerinə toxunarsa, burada dəstəmaz pozulmur. Təbii ki, bundan söhbət getmir. Vasitəsiz olan birbaşa övrət yerinə toxunarsa, önə və ya arxaya toxunarsa, artıq dəstəmazın pozulmasından söhbət gedir və burada fərq etmək istər özünkünə olsun, istər başqasınınkine, istər böyük və kiçik. Məsələn, insan deyək, burada hansı məsələdə bura daxildir? Anaların, uşaqlarının yuması məsələsi də bu məsələyə aiddir. Və bu məsələdə rəylər var. Rəylərdən birincisi odur ki, mütləq olaraq deyirlər ki, insanın övrət yerinə toxunması dəstəmazı pozmur. Bu rəylərdən birincisidir. Bu dəlil olaraq getirirlər Peyğəmbər s.ə.v. soruşanda Rasulullah s.ə.v. buyurur ki, o səndən bir parçadır. Sahabə soruşur ki, övrət yerimə toxunanda dəstəmaz alır. Mən Peyğəmbər s.ə.v. deyir ki, o səndən bir parçadır. Başqa ikinci rəy odur ki, övrət yerinə toxunmaq dəstəmazı pozur. Toxunmaq neyinir? Dəstəmazı pozur. Bunun da dəlili odur ki, Rasulullah Busra bint Safvan radiyallahu anhədən gələn hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, kim övrət yerinə toxunarsa dəstəmaz alsın. Hədisi Tirmizi rəvayət edib və hədisin həsən səhih olduğunu zikr edib. Üçüncü rəy odur ki, şəhvətlə toxunduğun zaman dəstəmaz alırsan, şəhvətsiz toxunarsansa dəstəmaz almırsan. Bu da rəylərdən biridir. Dördüncü rəy odur ki, biri var əlin dəyir bilmədən, biri var bilərəkdən toxunursan. İstər şəhvətli, istər şəhvətsiz.
bilərəkdən əlin dəyərsə, tutarsansa, övrət yerinə əlini vurarsansa, bilərəkdən, hətta şəhvətlə olmasa belə dəstəmaz pozulur. Amma birdən əlin dəysə, əlin uzunmuşsan bilmədən də özündən asılı deyim, qurulananda və s. dəyərsə, nədir? Dəstəmaz pozulmur. Və racih olan görüş də inşallah bu sonuncu görüşdür ki, yəni şəhvətli və ya şəhvətsiz insan bilərəkdən əlini vurarsa, dəstəmaz pozulur. Lakin bilməkdən əli dəyərsə, dəstəmazı pozulmur. Bu, nəyə görə bu rəyi seçdik? Çünki bu rəyi seçməklə hər iki hədisə əməl etmiş olduq. Bilmədən əlin dəyərsə, deyirik ki, Peyğəmbər s.ə.v sözünə görə o səndən bir parçadır. Amma bilərəkdən insan öz əlinlə övrət yerini tutarsa, hətta şəhvətlə olmasa belə, Rasulullah s.ə.v deyir, kim övrət yerinə toxunarsa, dəstəmaz alsın. Bu halda iki hədisə də əməl etmiş olursan, hər iki hədisə. Çünki dinimiz nədir, qardaşlar? Dinimiz, yəni bir hədisi götürək, digər hədisləri rədd edək, belə bir şey yoxdur. Necə ki, Quran ayələrində bir ayəni, özümə sərf edilən ayəni götürün, başqa ayələri qəbul etməyim. Belə bir şey yoxdur dinimizdə. Allah Teala bizə əmr edir ki, "Əyyuhellezine amenu udkhulu fis-silmi kaffe." Ey iman gətirənlər, İslam'a bütünlüklə daxil olun. Yəni dini bütünlüklə qəbul etməniz lazımdır. Həmçinin Allah Azza və Cəllə Quran ayələri, Allahın ayələrinin bəzilərini iman gətirib, bəzilərini iman gətirməyənlərini adlandırır. Onlar kafirlərdir deyir. Yəni Quranın bəzi ayələrini qəbul edin, bəzilərini rədd edin, belə bir şey yoxdur. Həmçinin Peyğəmbər s.ə.v sünnəsində də bir hədisə qəbul edin, bir hədisə rədd edin, belə bir şey yoxdur. Peyğəmbər s.ə.v sünnəsidir, hədisləridir, hamısını qəbul edəcəksən. Heç bir fərq qoymadan, səhihdirsə hədis qəbul edəcəksən. Və Peyğəmbər s.ə.v hədisləri də gələndə qaydalar var, yəni şəriətimizdə qaydalar var. Yəni o qaydalardan bildir ki, iki dənə hədis gələrsə, zahirində sənə görə ziddiyyət görünərsə, alimlər neyirlər orada? Cəm etməyə çalışırlar. Bu hədisləri cəm etməyə çalışırlar ki, hər iki hədisə də əməl etmiş olursa. Çünki iki hədisə əməl etmək, bir hədisə əməl edib, birini tərk etməkdən daha xeyirlidir. İkinci qayda, o zaman mümkün deyilsə cəm etmək, baxırıq, nəsx mənsuxa baxırıq. Birinin nəsx edib, digərinin mənsux olduğunu baxırıq. Ondan sonra bu da mümkün olmasa, necə ki, tarixləri bilinməsə ki, birinci, ondan sonra necə ki, Rasulullah s.ə.v-in hədisləri var ki, Peyğəmbər s.ə.v-in mütəni, siğəni icazə verən hədisləri var. Lakin hədis də var ki, Peyğəmbər s.ə.v Məkkənin fəthində, necə ki, Əli radiyallahu anhdan gəlir ki, Məkkənin fəthində Peyğəmbər s.ə.v siğəni qiyamətə qədər haram etdi. Bu söz dəlildir ki, ondan qabaq icazə verilən icazələrin hamısı hökmü qaldırıldı, nəsx olundu. O hədislər səhihdir, lakin artıq hökmü qaldırılıb, nəsx olundu. Bu şeyin nəsx olunması, Allah Teala Quran-ı Kərimdə, Quran ayələrdə var, nəsx olunan, Quranı, hədisi nəsx olunan. Həmçinin, məsələn, dəstəmaz məsələsində Peyğəmbər s.ə.v İslamın əvvəllərində ətdən, ət yeməkdən, dəstəmaz almağı, bişirilmiş ətdən, dəstəmaz almağı, yəni bişirilmiş ət alovda, məsələn, kebab kimi, alovda bişmiş ətdən dəstəmaz almağı əmr edərdi. Hədis Buxaridədir. Alovda, odda bişmiş ətdən dəstəmaz almağı Peyğəmbər s.ə.v əmr edib. Yiyəndən sonra? Bəli, yiyəndən sonra dəstəmaz almağı. Çünki dəstəmaz bu İslamın əvvəlində. Sonra həmin hədis Buxaridədir. Həmin hədisin ardınca Buxari ikinci hədis zikr edir ki, bu hədisin nəsx olunması. Həmin hədis var, sonraki hədisdə Peyğəmbər s.ə.v o hökmdən sonra, bir müddət sonra o hökmü ləğv edib. Ki, bişmiş ət, yəni altda bişmiş ətdən dəstəmaz almırsınız. Aydın mı? Bu göstərir ki, nədir o hədis? Nə olub? Nəsx olunub. Bu, yəni bu nəsx mənsux var. Bu mütləq nəsx mənsuxa baxmalısan. Bundan sonra, bu da mümkün nəsx mənsux bilməyəndən sonra, artıq ondan sonra alimlərin tərcih üslubları var. Bir hədisin digər hədisdən necə üstün sayılması, hansı hədisə əməl olunur, hansı halda əməl olunmur. Bu məsələlə alimlərin izah etdiyi usul elmlərində bəyan edilmişdir. Qısaca olaraq burada Peyğəmbər s.ə.v-in iki hədisinə biz əməl etmiş oluruq. O da nədir? İnsan istər öz övrətinə olsun, istər başqa uşaq olsun, fərqi yoxdur. Vasitəsiz, heç bir vasitə olmadan toxunarsa, bilərəkdən, onun avtomatik olaraq həmin adamın dəstəmazı pozulmuş sayılır. Şeyxin gətirdiyi dəstəmazı pozan amillərdən altıncısı dəvə əti yeməkdir.
kim dəvə ətini yeyərsə, onun dəstəmazı deyil, pozulur. Bu məsələdə də həmçinin alimlər arasında iki görüş var. Üç məzhəbin görüşü, Malikilərin, Hənəflərin, Malikilərin və Şafilərin görüşü odur ki, dəstəmaz pozulmur. Dəstəmaz pozulmur. Lakin Həmbəlilərin görüşü odur ki, bu məsələdə insanın dəvə əti yeyərsə, dəstəmazı pozulur. Fərqi yoxdur, istər o çiğ olsun, istər bişmiş halda olsun. Yəni dəvə ətindən olan, dəvənin əti, piyi və yaxud içalatı fərqi yoxdur. Ət hökmündə olan hər bir şeyini yeyərsə, nə deyir o? Onun dəstəmazı deyil, pozulur. Amma südünü içmək və yaxud dəvə ətinin suyunu içmək və yaxud dəvə əti, məsələn, deyir ki, plovun içində bişibsən, ətdən yemirsən, yalnız plovdan yeyirsən, həmin bu hallarda, təbii ki, onlar da deyir ki, bu halda pozulmur. Bunun dəlili nədir? Yaxşı, hardan çıxartdılar ki, dəvə ətinin dəstəmazı pozulmasını hardan çıxartdılar? Bu haqda Cabir bin Samura radiyallahu anhdan gələn hədisdir ki, bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir, deyir ki, ya Rasulullah, mən qoyun ətini yedikdən sonra dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi və səlləm o deyir ki, istəyirsən dəstəmaz al, istəyirsən dəstəmaz alma. Sahabə soruşur ki, ya Rasulullah, bəs dəvə ətindən mən dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bəli, dəvə ətini yedikdən sonra dəstəmaz al. Demədi ki, istəyirsən dəstəmaz al, istəyirsən al deyə seçim vermədi ona. Həmçinin həmin sahabə soruşur ki, ya Rasulullah, qoyun damında namaz qıla bilərəmmi? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bəli, qoyun damında namaz qıla bilərsən. Sahabə deyir, ya Rasulullah, bəs dəvə damında namaz qıla bilərəmmi? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, xeyr, dəvə damında namaz qılma. Hədis Səhih Müslimdədir. Həmçinin Bara ibn Azib radiyallahu anhudan gələn başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmə sual verirlər ki, dəvə ətindən dəstəmaz alınaqmı? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ondan dəstəmaz alın. Və soruşurlar ki, bəs qoyun ətindən dəstəmaz alaqmı? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, xeyr, qoyun ətindən dəstəmaz almayın. Və sonra təkrar sual verirlər ki, dəvə saxlanılan damda namaz qılmaq olarmı? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, xeyr, orada namaz qılmayın, çünki dəvə şeytandandır. Və soruşurlar ki, qoyun damında namaz qıla bilərikmi? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, qıla bilərsiniz, çünki qoyunda bərəkət var. Hədisi Əbu Davud rivayət edib, isnadı səhihdir. Və bu əmr də Peyğəmbər sallallahu əleyhi və səlləm əmri də vacibliyə dəlalət edir. Əgər Rasulullah sallallahu əleyhi və səlləm əmr qılın, dəstəmaz alın deyirsə, bu vacibliyə dəlalət edir. Yaxşı, niyə görə bu qədər ətlərin içərisində dəvə ətinin xüsusiləşdirilməsi var? Bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində hər hansı bir izah, hər hansı bir bəyan gəlməmişdi. Rasulullah sallallahu əleyhi və səlləm bunu bizə bəyan etməyib. Lakin alimlər bu barədə hikmət nədir deyə, hikməti üzə çıxarmaya çalışırlar. Baxın, bir şeyin səbəbi başqa bir şeydir, yəni illə deyir, başqa bir şeydir, amma bəzən bir şeyin hikmətini bilmək başqa bir şeydir. Dinimizdə hikməti bilmək yaxşıdır. Amma bilməliyik ki, Allah Azze və Cəllə nəyi əmr edibsə, orada bir hikmət var. Nəyə qadağan edibsə, orada bir hikmət var. Yəni, bizim o hikməti bilsək də, bilməsək də. Ola bilsin hikməti bilirik, ola bilsin bilmirik. Ola bilsin o hikmət bizə bəyan edilib, ola bilsin bizə bəyan edilməyib. Ola bilsin orada hikmətlər çoxdur, o hikmətlərdən bəzisi bizə bəyan edilsin, bəzisi edilməsin. Bir şeyin hikmətinin bəyan edilməməsi o demək deyil ki, orada hikmət yoxdur. Bu haşa, bu Allah Azze və Cəlləni hikmətsizlikdə ittiham eləməkdir, bu da küfürdür. Çünki Allah Azze və Cəllə hər bir şeyi hikmətlə yaradıb, hər bir şeyi hikmətlə əmr edib, hər bir şeyi qadağanda da hikmətlə qadağan edib. Və Allah Rasulü sallallahu aleyhi ve sellem əgər bir Allahın əmrini bizə çatdırırsa, deməli orada bir hikmət var. Lakin bu hikmət bizə bəyan edilməyib, o demək deyil ki, burada hikmət yoxdur. Alimlər bu baxımdan ictihad edirlər, rəy, fikir ortaya yürüdürlər ki, burada hikmət nədir? Yəni, bir neçə rəy var. Onlardan birincisi odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem az öncə dediyimiz hədisinə görə dəvə şeytandandır. Dəvə, nədir? Şeytandandır hədisinə görə ki, şeytanı da qovan səbəblərdən biri nədir? İnsanın dəstəmaz almasıdır. Dəvənin yaradılışının şeytandan olduğunu Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edibdi. Bu səbəblərdən, daha doğrusu hikmətlərdən biridir. İkinci hikmətlərdən odur ki, dəvə çox qəzəbli heyvandır. Və biz də bir başqa hədislərdən ki, Əbu Davudda gələn hədis var ki, Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, sizdən biriniz qəzəblənərsə nə etsin? Dəstəmaz alsın. Qəzəbi soyudan səbəblərdən biri nədir?
dəstəmaz almaq. Və ali bugünkü günü müasir tibb də bunu sübut edir ki, insanın yediyi məhsulların insanın xarakterinə təsiri var. Ona görə məsələn bugünkü gün tibb də sübut edir ki, məsələn necə ki həm o yediyi məhsullar səbəbindən necə ki xəstəliklərin keçməsi mümkündür, eyni zamanda ona əxlaqi keyfiyyətlərin də keçməsi mümkün olur. Ona görə məsələn donuz ətinin haram olması barədə bugünkü insanların, yəni tibb də bunu sübut edir ki, donuz əti niyə görə haramdır? Çünki donuz da qeyrətsiz bir heyvandır. Aydındır? Qeyrətsiz bir insanda qeyrətsizlik yaradacaq bir səbəb var. Ona görə də dinimiz səbəblərdən, hikmətlərdən biri odur. Yəni orada olan xəstəliklər və s. onlardan danışmırıq. Dəvə ətində də o qəzəbli heyvan ətində də o insana keçir. İnsanın xasiyyəti. Ona görə məsələn dəvə otaranlara fikir verirsən, necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərdə buyurur, qoyun otarandan çobanlar həmişə yumşaq xasiyyətli olur. Amma dəvə otarandan həmişə qəzəbli, görmüşük, sən görmüşük ərəb ölkələrində dəvə otaran insanlar çox qəzəbli, hiddətli, hər şeyə əsəbləşən. Yəni bu ona boşdan deyil, anadan gəlmə xasiyyət deyil. Onun illərlə yoldaşlıq etdiyi dəvələrdən keçən bir şeydir. Onun ətindən, onunla içərisində olmasından keçən bir xasiyyətdir. Və bu Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində keçir. Onların qəzəbli olması. Və Rasulullah qəzəbi də söndürməyi başqa hədislərdə Rasulullah sallallahu əleyhi və səlləm bizə bəyan edib. Qəzəbin söndürmə yollarından biri nədir? Oturan ayağa qalxsan, ayaqdasan, oturursan, Əuzubillahimineşşeytanirracim deyirsən, həmçinin dəstəmaz alırsan. Bunlar qəzəbi söndürən bəzi səbəblərdir hədislərdə keçən. Və alimlər də deyirlər ki, hikmətlərdən də biri odur ki, dəvə əti insanda qəzəb yaradacaq bir səbəb olduğuna görə qəzəbi də söndürən səbəb nədir? Dəstəmaz almaqdır. Ona görə də şəriətimiz ona dəstəmaz almağı əmr etmişdir, düzünü Allah bilir. Və bundan sonra şeyxin gətirdiyi 7-ci səbəb ölünü yumaqdır. Ölü yumaqdır. Bu barədə həmçinin alimlər ölü yumaq barədə ixtilaf ediblər. Bəziləri deyirlər ki, ölü yuyanın dəstəmaz alması lazımdır. Bəziləri deyirlər ki, bu müstəhəbdir. Və bu barədə Əbu Davudda gələn hədis var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Mən qassələl meyyitə fəlyağtəsil və mən həmələhu fəlyətavadda." Kim ölü yuyarsa, qüsül alsın, kim ölünü daşıyarsa, dəstəmaz alsın. Və bu hökm hədis səhih olsa da, əksər alimlər bunun müstəhəblik mənasında yozublar, vaciblik mənasında yozmayıblar. Və racih odur ki, yəni ölünü yumağa görə, yəni qüsül almaq deyən bir vaciblik yoxdur. Lakin ölü yuyan insan, ölü yuyanda vasitəsi olaraq ölünün övrət yerinə əli dəyərsə, nədir? Avtomatik olaraq onun dəstəmazı pozulub. Ölü yuduğuna görə deyil, əli övrət yerinə dəydiyinə görə dəstəmazı pozulur və ona görə nədir? O zaman dəstəmaz alması lazımdır. Yoxsa, yəni ölüyə mücərrəd insan ölüyə toxunarsa, nədir? Ona görə dəstəmaz almır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, insan müsəlmanın ölüsü də derisi kimi pakdır, təmizdir. Və deməli, insan mücərrəd ölü cənazə daşıdığına görə və yaxud ölüyə mücərrəd toxunduğuna görə nədir? Dəstəmaz almaq ona vacib deyil. Baxmayaq ki, şeyx o rəyi gətirsə də, biz şeyxin dedik ki, saydığı rəyləri sayacaq, lakin hər birini izah edəcək ki, hansı rəydə şeyx haqqa müvafiq olub, hansı məsələdə daha güclü görüş var, o görüşü biz tərcih edəcəyik. Və şeyxin gətirdiyi 8-ci rəy odur ki, İslamla mürtədd olmaqdır. Bunu da şeyx mürtədd olmağın da dəstəmazı pozan amil kimi gətirib. Necə ki, İbn Qudəmə də bunu zikr edir və bunu İmam Əhmədin məzhəbinə nisbət edir. Amma digər 3 məzhəb isə Hənəfilər, Malikilər və Şafilər deyir ki, bu dəstəmazı pozur. Məsələn, insan dəstəmaz aldı, dəstəmazdan sonra mürtədd oldu. Yarım saatdan sonra dəstəmazı pozulmadan təzədən İslam'a daxil oldu. O gedib təzədən dəstəmaz alıb namazı qılmalıdır, yoxsa həmin birinci aldığı dəstəmazla namazı qıla bilərmi? Həmbəlilərə görə qıla bilməz, təzədən dəstəmaz alması lazımdır. Hənəfilər, Şafilər və Maliklərə görə isə nədir?
onun dəstəmazı səhihdir, həmin dəstəmazla namazı qıla bilər. Və racih olan da burada cümhurun görüşüdür, Həmbəlilərin görüşü deyil. Aleyhisselam. Racih görüş Həmbəlilərin görüşü deyil, Hənəfilərin, Şafilərin və Maliklərin olan görüşüdür ki, dəlilə müvafiq olan budur. Çünki o mürtəd o halda, deyimiz halda, mürtəd olanın dəstəmazının pozulmasına heç bir dəlil, nə Qurandan, nə sünnədən heç bir dəlil yoxdur. Yalnız, bəli, mürtəd olandan sonra dəstəmazı başqa amillər səbəbindən pozularsa, o ayrı bir şey. O ayrı bir mövzu. Lakin dəstəmazı pozulmadığı halda mürtəd oldu, təzədən İslama daxil oldu. Bu halda mücərrəd mürtəd olduğuna görə biz ona deyə bilmərik ki, get dəstəmaz al. Çünki bunu demək üçün nəyə ehtiyacımız var? Dəlilə. Dəlil də olmadığı halda biz bunu söyləyə bilmirik. Və bu şeyxin saydığı dəstəmazı pozan amillər idi ki, yəni bu amillər insanın dəstəmazını hansıların pozduğunu, bunların içərisində hansıların pozmadığını bəyan etdiyiniz ki, 8-ci və həmçinin ondan öncə də bəyan elədik ki, 4-cüdə ki, qadınlar şəhvətini toxunma məsələsi zikr elədik ki, bunlar dəstəmazı pozmayan amillərdir və inşallah bununla kifayətlənirik. İnşallah gələn dərsimizdən artıq biz namazın şərtlərindən 4-cüsünü, hansı ki, insandan raful hədəs dedik, hədəsin insandan qaldırılması, o da dedik dəstəmazdır, biz bunu öyrənmiş olduq. 4-cü şərti namazın şərtlərindən 4-cüsü idi və dəstəmazı da ayrıca götürdük, dəstəmazın şərtlərini ayrı götürdük, dəstəmazın farzlarını və vaciblərini ayrı götürdük, dəstəmazı pozan səbəbləri də ayrıca götürdük. İnşallah gələn dərsdən təkrar qayıdırıq nəyə? Namazın şərtlərinə, namazın şərtlərindən 5-cisindən davam edəcək. İnsanın üzərindən, paltarından və yaxud yıqıldığı yerdən nəcasətin təmizlənməsi o 5-cidir. O inşallah və 6-cı şərtdə insanın övrət yerinin örtməsidir və digər şərtləri də, həmçinin övrət yeri haradan, haradır, o barədə ətraflı biz danışacağıq inşallah. 7-ci namazın vaxtının daxil olması və digər şərtləri də gələcək dərslərimizdə izah edəcək. Allahdan istəyirəm ki, bizi eşitib faydalardan eləsin, eşitib yaxsına tabi olanlardan eləsin. Subhanəkallahumma bihamdik, əşhədən la ilahə illə əntə, əstəğfiruka və ətubu ileyk.